Կարող ենք հացել արինան։ Sovet hərbi qulluqçusu Kanapiyevin elə Sovet hərbi qulluqçular tərəfindən arxadan vurulması ilə başlayıb. Amma hadisələrin isə atəşin açılmasını yeri qüvvələrin üzərinə atılmışdı. Bura gələnlər də çoxu erməni, rus. Çoxu erməni idi əksərdən. Ölənləri məscidə gətirdilər, yaralıları xəstəxanaya gətirdilər. Mən beləncəyinə xəstələri də çəkdim, ölənləri də lentə aldım. Rahimin də başından 4 dənə güllə dəymişdi, təpəsindən özü. Bu dərədən qaçanda yuxarıdan atmışdı, başında 4 dənə deşik var. Beyni tökülmüşdü onun. Bir onu çıxartdım. Bir vaxtlar bu bizi müdafiə edən bir ordu özü bizi, deməli, vəhşi hissəsindən məhv edəcəkdir. Bu məqsədimiz o idi ki, rus qoşunları bizim üstümüzə yəsin, millətə, Lənkəran xalqına, bizim azərbaycanlılara toxunmasınlar da, yəni əziyyətin evi yox, biz özümüz cavanı çəkərik. Dinc əhali ilə işləri olmasın, arvadları, qocaları, uşaqları əl dəyməsinlər. Niyyətimiz o idi. Orada verilən işgəncələrə görə, yəni bunların bir çoxu xəstəliklər tapdı. Bir neçəsi də elə, yəni bu hadisədən sonra vəfat elədi. Həmin gün dəyişən təkcə tarihlər deyildi. Bir vaxtlar sevgi, məhəbbət, sədaqət rəmzi olan qərənfil gülünün də talihini dəyişdi. Ulu Öndər Heydər Əliyev hakimiyyətə gələndən sonra 20-ci yanvar hadisələri hüquqi qiymət verildi. Yəni, o vaxta qədər heç bir qiymət verilməmişdi. Əsas məsələ budur ki, Azərbaycan öz müstəqilliyidir. Axır ki, dair. İstəmirəm bir özgədən qeyrəti mən. İstəmirəm bir özgədən cürəti mən. Öz qeyrətim, cürətim var. O dürəkli millətim var bu yurda. Məhəbbətim var. 1990-cı il, yanvarın 19-dan 20-sinə keçən gecə, saat 23:30-da Bakı şəhərindən keçmiş Sovet İttifaqının qoşun hissələri tərəfindən fövqəladə vəziyyət elan edilmədən yer edilmiş və dinc əhaliyə divan tutulmuş, nəticəsində yüzlərlə insan qətli yetirildiyi, yaralandığı, öz kin düşdüyü qırğın, fövqəladə vəziyyətin tətbiqi, əhaliyə elan olunan edək, hərbi qulluqçular 82 nəfəri Alman stasında qətli yetirmiş, 20 nəfəri ölümcül yaralamışlar. Fövqəladə vəziyyət elan edildikdən sonra isə yanvarın 20-sində və sonraki günlərdə Bakı şəhərində 21 nəfər öldürülmüşdür. Sovet qoşunların qanunsuz yer edilməsi nəticəsində Bakıda və Azərbaycan rayonlarında 146 nəfər öldürülmüş, 744 nəfər yaralanmış, 841 nəfər qanunsuz səbs olunmuşdur. Hərbi qulluqçular tərəfindən 200 ev və mənzil, 80 avtomaşın, o cümlədən təcili yardım maşınları yandırıcı güllələrin törətdiyi yanğının nəticəsində dövlət əmlakı və şəxsi əmlakı məhv edilmişdi. Həlak olanların arasında qadınlar, uşaqlar və qocalar, həmçinin təcili yardım işçiləri və polis əməkdaşları olmuşdu. Qara yanvar faciəsi nəticəsində
SSR Konstitusiyası, Azərbaycan SSR Konstitusiyası kobudcasına pozulmuş, Azərbaycan Respublikasının suveren hüquqları tapdalanmışdır. Azərbaycan xalqının və milli azadlıq uğrunda mübarizəsini boğmaq, xalqı təhqir edərək, ona mənəvi zərbə vurmaq məqsədi daşımışdır. 26 yanvarda Lənkəranda baş verən hadisələr əsas hissəsi məhz gördüyünüz bu qəsəbədə baş vermişdir. Hadisələrin təkanverici qüvvəsi onun başlamasına səbəb bildiyimiz kimi 1990-cı ildə Ermənistan SSR-nin Ali Səvitinin zaman xəbərlər proqramı vasitəsilə nümayiş etdiyi bir qərar olmuşdu. Bu qərar Lənkəranları hiddətləndirmişdi. Belə ki, qərarı əsasən Qağlı Qarabağ Ermənistan arasında birləşdirilməli və bütün dövlət orqanlarının, dövlət məsələri üzərində Azərbaycan bayrağı deyil, Ermənistan bayrağı dalğalanmalı idi. Onsuz da hiddətlənən xalqı bir az da SSR Ali Səvitinin tarazlaşdırıcı qərarı hiddətləndirdi. Yanvarın 9-unda bütün yerli xalq öz etirazını bildirib, hətta Qarabağa belə getmək istəmişdilər. Lakin yanvarın 10-unda artıq bütün bu cəmaatın ayaqlanmasına qarşı yerli qüvvələr, yəni yerlərdə olan sovet qüvvələri hərəkətə keçmişdilər. Belə ki, ayın 11-də, gecə saat 2-də yerli xalq yerli polis şöbələrini ələ keçirdi. 15 günlüyə də olsa Lənkəranda sovet hökuməti durduruldu. Yanvarın 11-də, gecə saat, səhər saat 6-da radio qovşağı, rabitə qovşağı tutulub və o vasitəsilə hər 2 saatdan bir baş vermiş hadisələr haqqında məlumat verilirdi. Yanvar ayının 11-də isə elə həmin gün saat 8-də Lənkəranda mövcud olan o vaxt ki, yerli bülletin sayılan Lənkəranda qəsdinin fəaliyyəti dayandırılır. Yerli xalq qüvvələri artıq ziyalılar evində yığışıb qərara gəlirlər ki, bu qəsdin buraxılmasını dayandırsınlar. Lakin o vaxt Lenici qəsdində işləyən Şəkər Aslan təklif edir ki, Lenici qəsdində buraxılışı dayandırılmasın. Lakin onun dedikləri qəbul olunmur və yerli qüvvələrin elin səsi adlı bülletini buraxılır. Belə ki, yanvarın 12-sində artıq Bakıdan gələn nümayəndə ilə Lənkəranda yerləşən yerli səhət qoşunlarının komandiri Totski ilə danışıqlar aparmaq qərarı alınır. Danışıqlar yanvar ayının 25-inə kimi gecə saatlarına kimi davam edir. Danışıqlarda razılığa gəlir ki, bu münaqişə müvəqqəti xarakter daşıyır, yəni sadəcə yerli əhali öz etirazını bildirmək istəyir o qərara və bu qərar yerinə yetirən kimi cəmaat evinə dağılacaq və məktəblərdə götürülən silahlar da yerinə qaytarılacaq. Lakin danışıqlar zamanı SSR, o zamanki SSR Müdafiə Naziri Yazov birbaşa telefon əlaqəsi ilə Totskiyə zəng vuraraq onu söyür və teröristlərlə niyə danışığa gedirsin ifadələrini işlədir. Bundan sonra yerli müdafiə qüvvələri Bakıdakı olan qırğının Lənkəranda törətməsinin qarşısını almaq üçün Lənkəranı tərk etməli olurlar. Çünki vaxtilə Sovet ordularında xidmət eləmiş, Qızıl ordunu gücsüzlüklə qarşılamış bu şəxslər heç vaxt təsəvvürlərinə gətirə bilmirdilər ki, belə bir ordu onlara atəş açacaq. Sovet ordusu 1990-cı il yanvarın 20-sində Bakıda qırğın törətdikdən sonra Azərbaycanın bölgələrində tanklar yeritdi. Yanvarın 24-də isə Cəllabad rayonunda əbsər aparıldı. Yanvarın 25-də isə Neftçala rayonunda 2 nəfər qəhrəmancasına əlaq oldu. Ertəsi gün isə Sovet ordusu Lənkəran şəhərinə daxil oldu. Rus ordusunun burada törətdiyi vəhşiliklər nəticəsində 6 nəfər rayon sakini şəhid oldu. Həmin günlərdə Lənkəranda demək olar ki, hər gün Sovet hakimiyyətinə qarşı etirazlar, mitinqlər keçirilirdi. Meydana toplaşan Lənkəranlıları qorxutmaq üçün helikopterlər səmaya qaldırılsa da, əhali bundan çəkinmədi. Bütün bunları görən Sovet ordusu Bakıda, Cəlləbadda və Neftçalada həyata keçirdiyi qırğın Lənkəranda da təkrarlamağa çalışdı. O vaxt baş verənləri ölümün gözünə dik baxaraq Lənkəran sakinləri qəhrəmanlıq dastanı yazmışlar. Lakin Bakıda artıq yanvar hadisəsi baş vermişdi və ehtiyat tutulmuşdu. Gecə saat yanvarın 25-də gecə vaxtı 360 nəfərlik heyətdən ibarət qüvvələr gördüyünüz bu istisi sanatoriyasına yəni istisi sanatoriyasına gəlmiş və orada yerləşmişdi. Bundan sonra Lənkəran şəhərində yerləşən Rus hərbi
qüvvələri, sərhəd qoşunları komandallığında artıq Bakıdan gətirmiş xüsusi təyinatlı Sovet hərbi əskərləri var idi. Onlar BTR-lərlə şəhər küçələrini gəzir, cəmaatı təhdid edirdilər. Vertolyotlar isə səmalarda, Lənkəran səmalarında hərəkət edərək biraz da xaosu gücləndirirdilər. İsti su sanatoriyasında yerləşən qüvvələrlə ruslar arasında səhər saatlarında bir-iki dəfə əlaqə saxlanılıb, yenə də danışıqlara, yerli qüvvələr danışıqlara getməyə razılıq verib. Lakin danışıqlara getməyə razılıq vermək zamanı artıq rus hərbi qüvvələri isti suya doğru hərəkət etmişlər. Gördünüz bu yerdə iki rus hərbi, keçmiş sovet hərbi vertolyotu, Mi-7 markalı vertolyot və digər isə o vaxtlar Əfqanistanda döyüşlərdə iştirak etmək üçün olan güclü hərbi gücə malik vertolyotlardan istifadə olunmuşdur. Deməli, gördüyünüz kimi vertolyotlardan biri Lənkəran, indiki Salanlı mərkəzinin köyünə, Lənkəran sanatoriyasının həyətində yerə 40 metr məsafədə yaxınlaşaraq havada asılı vəziyyətə qalmışdır və həmən vertolyotdan xüsusi təyinatlı sovet hərbi əskərləri salto ataraq yerə düşmüş və digər bir vertolyot isə gördüyünüz bu dağın arxa hissəsinə qaçaraq Üçqardaş dağının təyindən artıq oradan əskərləri buraxmışdır. Orada yerləşən əskərlər öz yerlərinə tutmuşdur. Bunu görən 360 nəfərli müdafiə qüvvələri onların əllərində yalnız 2 ov tüfəngi, bir neçə tir silahı olduğu halda onlar qaçaraq, bax gördünüz bu şey ərazisi ilə gördünüz dağa tərəf hərəkət edib, qismi isə o ərazi ilə dağa tərəf qaçmışlar. Yanvar ayı olduğundan dağ indiki vəziyyətdə gördüyünüz kimi çılpaq olduğundan insanları görmək mümkün idi. Ona görə Sovet hərbi vertolyotları yuxarıda olan vertolyot sərbəst formada insanları görür və atəş açırdı. Dağın arxa hissəsinə keçən insanları isə orada gizlənmiş Sovet hərbi desant qüvvələri bir-bir qəddarlıqla güllələmişlər. Gördüyünüz bu küçədə qaz 66 tipli Sovet hərbi maşınları gələrək orada ölüləri, şahidlərin dediyinə görə ölüləri kobud vəziyyətdə qəddarlıqcasına palazlara büküb maşınlara atırdılar. Burada olan ilk atışma Sovet hərbi qulluqçusu Kanapiyevin elə Sovet hərbi qulluqçular tərəfindən arxadan vurulması ilə başlayıb. Amma hadisələrin isə atəşin açılmasını yerli qüvvələrin üzərinə atılmışdı. Gördüyünüz bu küçə vasitəsilə maşınlara ölülər yüklənib və digər yaralılar isə vertolyotda yüklənib. Şahidlərin dediyinə görə vertolyotda hətta onlardan birini dənizə atmaq istəyərkən vertolyotda olan digər əsirlər öz etirazlarını bildirdikdə onu atmaqdan vaz keçmiş, lakin öldürmüşlər və onun meydini isə Bakıya Salyanski kazarmanın qabağına atmışdı. Digər əsirləri isə Rusiya həbs olunub, Rusiyanın Ulyansk şəhərinə və digər şəhərlərdə yerləşən cəzam təcrizxanalarına göndərmişlər. Hadisədən sonra xalq ayağa qalxdı. Bildiyiniz kimi həmin günü Sovet əskərləri nəinki o silahlılara, hətta evlərə belə atəşlər açmışdır, evlərə maddi mənəvi ziyanlar dəymişdir, vətəndaşlara heç bir xəbərdarlıq olunmamışdır. Xalq əgər azad, sərbəst yaşamaq istəyirsə, ölkəsinin torpaqlarının toxunulmamazlığını arzu edirsə, gərək hər şeydən öncə orduya qayıdır. Azərbaycan güclü dövlətdir və Azərbaycanın güclü ordusu var. Azərbaycan bayrağı bütün işğal edilmiş şəhərlərdə, o cümlədən Şuşada, Xankəndidə qaldırılmalıdır və qaldırılacaq. Thank you.
gelmeyin üstüme yaralı bir yer. Bir divar önünde yıkılan kim yer? Öz evim, öz obam ne girdi araya? Ne zaman bahar oldu uzaktan uzağa? Ah bir oyan, ah bir uyan, deşmeyin yaram. Ölmeyin vatanı aman. Ölüm şerefti, torpaktan ölmek de şerefti.